Dostlar salam, sizə maraqlı mini qazanxana göstərmək istəyirəm. Burada qazan termonadır və daxilində 60 litrlik paslanmaz poladdan olan boyleri var. Qazan kondens tiplidir. İçində 2 ədəd genləşmə çənədi mövcuddur. Biri istilik sisteminin, biri də isti su təchizatınındır. Qazanxanada paslanmaz poladdan deməli, hidravlik bölücü və kollektor var. Mən çəkdiyim sxem əsasında yığılıb. Burada bizim deməli 2 ədəd yüksək temperaturlu konturumuz var. Bu radiatordur, birinci və ikinci mərtəbə və 2 ədəd aşağı temperaturlu kontur var. Bütün konturlar Siakonun invertor nasosu ilə təchiz olunub və burada qarışma hansı üsulla həyata keçiriləcək. Burada ventil var, tam dövrəli və burada deməli klapanlı ventil var. Bunun üzərinə aktuator bağlanacaq. Otaq termostatı da bu aktuatora bağlı olacaq. Otaq lazım temperatura çatanda bu aktuator bağlanacaq və isti suyu yalnız belə dövr eləyəcək. Sonra soyuyanda yenə bu açılacaq və isti su qarışımı başlayacaq. Həmçinin də bu konturda həmin prinsiplə işləyəcək. Burada qazanı maqnitli filtrlə təchiz etmişik ki, radiatorlardan gələn metal hissəciklər bunun içində ilişib qalsın. Təbii ki, sistem tamamilə oksigen bariyerli borulardandır, amma yenə də sistemi qorumaq üçün bu cür filtrdən istifadə eləmişik. Təhlükəsizlik qrupu var idi, buna burada ehtiyac yox idi, amma yenə də qoydular. Üstündə avtomatik hava çıxaran təhlükəsizlik ventili və manometr. Həmçinin termometrlər, manometrlər də hər yerdə mövcuddur. Burada resirkulyasiya istifadə olunmayıb, çünki hamam otaqları dərhal divarın arxasındadır. İsti, soyuq su sadəcə bu şəkildə kollektorlara qoşulur və bütün istifadəçilərə paylanır. Soyuq su girişi bu hissədəndir. Soyuq su girişin üzərində xüsusi ventil qoyulub. Ventilin içərisində metal tor var və bu həm də filtrdir. Ventili bağlayandan sonra bu hissəni açıb filtri təmizləmək olar. Sistemin həcmi çox olduğuna görə buna əlavə olaraq genləşmə çəni də əlavə etmişik və onu xüsusi afrisonun bağlantısı ilə bağlamışıq ki, daha təhlükəsiz olsun. Müəyyən şeylər burada hələ hazır deyil. Misal üçün qaz, bura hələlik qapama bağlanıb, onun yerinə də termometr bağlanacaq və burada alkoplastın açıq sifonu var kondensat üçün. O da 32'lik kanalizasiya ilə kanalizasiya birləşdirilib və kondensat bu şəkildə bura axıdılacaq. Bu qədər dostlar, yoxdur qoy qalıb.